Salam, əziz və dəyərli izləyicilərim. Bu gün sizə belə bir məsləhət vermək istəyirəm ki, e, squishonlu bildiyimiz, yəni qaynadılmış süd e, bildiyimiz o, o toplar üçün düzəldir sizi gözəl baclarım. O bilirsiniz ki, çox zərərlidir həçsiz dərəcədə zərərlidir. Yəni əvvəllər yenə yaxşı idi, heç olmasa tərkibi biraz normal idi. İndi çalışdıqca ondan az az yiyin, uşaqlarınıza da az az verin. Nadir hallarda verə bilərsiniz, amma tez-tez xahiş eləyirəm ki, verməyin. Çox zərərlidir. Özünüz də araşdırma aparsanız görəcəksiniz. Bu gün mən sizə onun əvəz edicisi, dadı ondan da ləzzətli olan oskşonudan, yəni qaynadılmış südtdən dadlı olan bir krem sizə məsləhət biləcəm. Zərəri çox azdır, kaloriyası çox azdır. Yəni Rusiyada dietoloqlar bunu dieta saxlayanlara məsləhət bilir az az yeməyi. Mən Rusiyada yaşadığıma görə sizə onu deyim ki, bunu ruslar çoxdan eləyir, amma Azərbaycanda hələ ki Az az insanlar görmüşəm. Yəni mən tanıdığım, bildiyim qohum, əqrabalara deyəndə onlar da bilmirdilər. Mən deyəndən sonra artıq istifadə eləyirlər. Bu nədir? Demək, labnə pendiridir. 4 manat e, 79 qəpikdir. Yəni bundan balacaları da var, əzizlərim. E, Rusiya da isə e, səp eləmirəmsə ha, ricotta adındadır, krem sıldı, ricotta. E, bax ondan istifadə eləyə bilərsiniz. Eyni dadı yəni verir, çünki Rusiya da türkə məhsullar olmadığı üçün ona görə deyirəm sizə. Yəni e, nə eləyirsiz? Birdə ki bal lazımdır, amma balı da e, dəqiq bildiyiniz adamdan, bilirsiniz ki, yoxlatmısınız, təmiz baldır. Ondan sonra çox e, can gönüldən bunu istifadə bilərsiz. İndi isə istifadə qaydasını öyrədirəm. Əzizlərim, üstündən bir az götürməlisiz ki, balı qarışdıra biləsiniz. Balı əlavə edirsiniz, bax bildiyiniz bal. Amma yerə də deyirəm, bilincə təmiz baldır. O qədər ləzzətli olur, həm də ki, ziyanı bir az az olur da. Yəni o ə, qaynadılmış süd, yəni hamı quşon kim, quşonka kimi bilir onu, ə, qaynadılmış süddən 100 dəfə bu xeyirlidir da. Yəni onu çalışdıqca az içim gözlərim az yeyin. Belə qarışdırırsınız. Əzizlərim, e, sport peçenyəsi e, o birsə peçenyələrdən bir az e, zərəri azdır, kaloriyası azdır. Ona görə yeyə bilərsiniz. Mən belə yeyirəm, yəni. Mən sizə bismillah eləyib sürtürsüz. Yəni ki e, bunun ləzzətini heç ki sizə göstərə bilmirəm deyə bilmirəm ki, nə qədər ləzzətdir. Yəni yemiyənlər ilk dəfə yeyəndə bilirəm ki, mənə dua eləyəcəksiniz ki, doğrudan da bu nə qədər ləzzətli bir şey imiş. İndi mən də inşallah ki, kofemi dəmləyib belə bir səhər yeməyi yeyəcəm. İnşallah hamınıza arzu eləyirəm ki, canınız sağ olsun. Sağlam qidalanın, çalışdıqca sağlam qidalanın əzizlərim. Sağ olun, Allah həmanət eləyirəm hamınızı.